Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin təsdiq etdiyi plan əsasən, sentyabrın 16-sından Müdafiə Nazirinin rəhbərliyi altında Azərbaycan ordusunun müxtəlif qoşun növləri, qisimləri, hərbi birlik və birləşmələrinin iştirakı ilə geniş miqyaslı əməliyyat taktiki təlimlərə başlayıb. Sentyabrın 20-sinə dək davam edəcək təlimlərə 10.000 nəfərə dək şəxsi heyət, 100-dən çox tank və digər zirehli texnika, 120 müxtəlif çaplı raket və artilleriya qurğusu, reaktiv yayılımlı ateş sistemi və minaatanlar, 20-yə dək ordu və cəbhə aviasiyası və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunur.